Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Miss Azərbaycan Səmra Hüseynovanın pullu platforma üçün çektirdiği şekiller yayılıb. Milli Az Buta TV'yə istinadla haber verir ki, modelin fotoları Telegram kanallarında ödənişsiz halda yayılıb. Qeyd edək ki, online fan ödənişli platformadır və burada çılpaq şəkillərə pul ödəmək şərti ilə baxmaq olur.